özelleşme olsaydı güzel olardı. Ama nedense olmuyor. Sədrəddin Həsənbəyov Xaçmazın Uryanoba kəndində yaşayır. Bu kəndin sakinləri 2009-cu ilə qədər Rusiya vətəndaşları olublar. Kənd də Dağıstanın Axtı rayonunun tabiçiliyində olub. Axtı palası kimi gedirdi, deyirdi Axtinka, Axtı palasa, yəni palasa kimi gedirdi. İndi bu rəsmi Uryanoba kəndi olub deyə Uryanoba adına gedirdi. Bu tanıyan yoxdur. Sədrəddinin dediyi kimi Xaçmazın mərkəzindən 4-5 kilometr aralıda yerləşsə də Uryanoba kəndini rayonda çox adam tanımır. Sədrəddin deyir ki, Rusiya vətəndaşı olduqları dövrdə də kənd gözdən, könüldən uzaq olub. Onlar dövrdə yaxşı deyil idi. Deyirdik bu yol məsəl üçün gidib gəliş mümkün deyil idi, torpaq yolu idi. Deyirdik oradan bomboş maşınlar gəlirdi bura. Saman aparmağa, taxıl aparmağa. Deyirdik bir 4-5 daş gətirin bu yola şey. Bizə lazım deyil kənddə yol. Biz yaydan yaya gidip gəlirik, bizə yol lazım deyil. Öz başımıza çare qoyur. Uryanoba ilə birlikdə Xaçmazın başqa bir kəndi, indiki Palıdlı. Keçmiş Xaraxoba kəndində də Rusiya vətəndaşları yaşayıb. Kənd isə Dağıstanın Məhərrəmkənd rayonunun tabeliyində olub. 2010-cu ildə kəndlərin mənsubiyyəti haqqında Rusiya ilə Azərbaycan arasında razılığa gəlinəndən sonra dövlət sərhəddi haqqında saziş imzalanıb. 2013-cü ilin avqustunda Rusiya prezidenti kəndlərdə yaşayanların Rusiyaya köçürülməsi ilə bağlı tapşırıq verib. Rusiyaya köçənlər daha çox Xaraxoba kəndinin sakinləri olub. 2013-cü ildən Milli Məclisin qərarı ilə Palıdlı adlanan Xaraxoba kəndinin köhnə ərazisində hələ də yaşayış evləri qalır. Buranın özəl müəssisə olduğu deyilir. Yeni hissədə isə təzə evlər, məktəb binası tikilib. Küçələrdə tək-tük adamlar gözə dəyir. Uryanoba sakinləri isə Azərbaycan vətəndaşlığını qəbul edib kənddə qalıblar. Yerli icra qurumları kəndin yollarına əl gəzdirib. Ancaq cəmaatın əsas problemi torpaqla bağlıdır. İslahat da keçirilməyib. Bizdə əsas burada söhbət gedir islahatdan. İslahat da keçirilməyib. Bizimdir də, axı deyək də. Bununla canla başına onu işləyərdik, yola verərdik. Ətraf hamısı keçirilib, bizdə keçirilməyib. İkram Hacıyev deyir ki, kəndin başqa sakinləri kimi torpağı da rəsmən onun deyil. Üstəlik, su probleminə görə bağını suvara da bilmir. İnişi iləkmişəm. Keçən ildən ucu sulaya bilmirəm də, biraz aralıdır. O az su gedib çatmır oralara. Uryanoba kəndində qaz, məktəb, tibb ocağı, telefon, internet də yoxdur. Ancaq cəmaat danışır ki, heç olmasa onlara pay torpağı verilsə, bilərlər ki, torpaq onlarındır. Özümüzün xərcini eləmişik, ancaq bir illik bizə icarə verilir. Niyə görə? Hamısı gəlir, o islahata düşür, hamısı. Hamısı gedir, orada edir. Kənd sakini Xalit Misirxanov deyir ki, əkib becərdikləri torpağa görə hər il onlarla müqavilə imzalanır. Təsəvvürlüyün, 2009-cu ildən bugünə qədər müraciət edirik. Müraciət edirik ki, ay balam, biz, mən bilim ki, mənim üçün az yaşım yoxdur, 76 yaşım var. Siz təsəvvürlüyün, mən indiyəcən bu torpaq adıma deyil. Dağıstana verilən bir də pətə kağızlandır. O da necdələr vaxtı keçib artıq. Bu, bizə heç şey yoxdur. Xaçma şeydən də ki, Yergüc Bələdiyyəsindən də illik bizə hər il üçün təzələmək şərti ilə bizə müqavilə bağlanır. Yaxşı, bağ hara, bir illik müqavilə hara. Bu tutan şey deyil. Yaxşı, mənim öz ehtiyimi, öz araya gətirdiyimi, əgər mənə siz bir illik verirsinizsə, bu nə qədər düzdür? Xalit Misirxanov deyir ki, kənddə torpaq islahatı keçirilmədiyindən o, başqa Azərbaycan kəndliləri kimi dövlətin ayırdığı subsidiyalardan da yararlana bilmir. Bütün bu kəndlər ki var, kimdə bu şey islahat keçirilib, ulan hamısında subsidiyadan istifadə olunur. Dövlət bunu bu cəmaat üçün verir. Təsəvvürlün, biz bundan məhrumuq. Heç nəyimiz yoxdur. Onlar 8 manata silitranı alır, bizə 70-80 manat. Xaçmaz rayon icra hakimiyyəti başçısının muavini Günel Nürəddinov Azadlıq radiosuna deyib ki, bunun səbəbi torpaqlarla bağlı xəritələrin təsdiqlənməməsindədir. Torpaq məsələsi bir çox rayonlarda, yəni bir az tərəddüdlü məsələdir, çünki xəritələr hələ tam təsdiqlənməyib. Yəni xəritələr məsələ reyestrdən tam gəlmədiyi üçün hansı torpaq hansı kateqoriyaya aiddir, vətəndaşın tam dəqiq torpaq ərazisi falan, o tam dəqiq bizdə yoxdur o məlumat. Uryanobalılarsa 13 ildə həll olunmayan torpaq probleminin həllinə, torpaqlarını ürəklə əkib becərəcəklərini ümid edirlər.